Hörmətli izləyicilər, kanala abunə olmağı, videonu bəyənməyi və şərhlər bölməsində öz fikirlərinizi qeyd etməyi unutmayın. Müharibənin birinci mərhələsi 9 noyabr tarixində başa çatıb. İkinci mərhələ isə hələ indi başlayır. Hazır ki, hakimiyyət ötən illərdə hər şey etdi, nəticəsi isə faci oldu. Bu barədə Ermənistanın Enaket Analitik Mərkəzinin təsisçisi və rəhbəri Tigran Abramyan Facebook hesabında yazıb. Bu hakimiyyət İndiki mərhələdə də iştirak etsə, biz fiyasko uğrayacaq və Ermənistan tarixinin son səhifəsi bağlanacaq, o qeyd edib. İnşallah onların bütün tarixi səhifələri, keçmişləri bir dəfəlik bağlanıb, tozlu rəflər arasına daxil olar.